Salam, hər vaxtınız xeyirli olsun, dəyərli televiziya tamaşaçıları. Sənətkar Ömrü verilişi ilə evlərinizin qonağıyıq. Verilişimizin bu sayında Azərbaycan Milli Musiqi Xəzinəsinə silinməz izlər qoyan, bənzərsiz ifa üslubu ilə neçə-neçə könülləri fəth edən Qədir Rüstamovun həyat və fəaliyyəti ilə bağlı məlumatları təqdim edəcəyik. Bənzərsiz xanəndə Qədir Rüstamovun ifası təkcə oxumaq deyildi. İnsanı xatirələrin otsuz qığılcığımında yandırıb yaxmaq, dərdini, kədərini zahirə çıxarmaq idi. Onun başqa oxuyanlardan fərqi bundaydı. Qədirin səsi ilahiliyi təsdiq edirdi. Tək oxuyan idi ki, heç vaxt artistlik eləmədi. Buna gərək duymadı. Oxuyarkən onun düşdüyü durumlar, keçirdiyi hallar həm muğamın, həm də ifasının səs imkanlarının nəyə qadir olduğunu göstərdi. Qədirin əvəzsizliyi də məsələ bunda idi. Güldü ki, ey aşkı şeyda, gül olmaz Qədirin səsi qədimlərdən gəlirdi. O dövrümüzdə bu sarıdan nadir soraq idi. Bəşəriyyətlə yaşıd olan muğamlarımızda var olan duyğuların ən gözəl, bənzərsiz ifadəsini məhz Qədir Rüstamovun ifasında duymaq mümkündür. Ustad xanəndələr həmişə qeyd ediblər ki, sədalarında ruhun pıçıltısı, könül harayı olan muğamlarımızın dərinliklərinə baş vurmaq yalnız cəsarət yox, sevən ürək istəyir. Qədir Rüstamov muğamlarımızı səsləndirən zaman sanki vəhdətə qovuşur, aşıq yolunda ona yazılan tali ilə barışır və onu eyni ilə dinləyiciyə çatdırır. Milli musiqi sənətimizin görkəmli nümayəndəsi, xalq artisti, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü Qədir Çərkəzoğlu Rüstəmov 1935-ci ilin noyabr ayının 20-sində Ağdam şəhərində anadan olub. 9 uşaqlı ailənin 3-cü uşağı olan Qədir 11 yaşından muğam oxumağa başlayıb. Yeniyetmə vaxtı Ağdamda hər kəs Qədirə qulaq asmaq üçün onların həyətinə yığışarmış. Qədir orta məktəbi bitirərək əvvəlcə Asif Zeynallı adına Bakı Orta İxtisas Musiqi Məktəbində, daha sonra isə Üzeyir Hacıbəyli adına Ağdam Orta İxtisas Musiqi Məktəbində təhsil alıb. Ustad sənəkarlarımızdan muğamın incəliklərini mənimsəyən Qədir Rüstəmov bu illər ərzində xanəndəlik sənətinin sirlərinə daha da dərindən yiyələnməyə müvəffəq olub. Gənc yaşlarından Ağdamdan mahir muğam ifaçıları mühitində yetkin xanəndə kimi formalaşan, ifaçılığını sözlə tam vəsf etmək qeyri-mümkün olan Qədir Rüstamov, nadir istedadı, məlahətli səsi və özünə məxsus ifa tərzi sayəsində az vaxt ərzində tanınaraq geniş dinləyici auditoriyasının məhəbbətini qazanıb. Qədir Rüstamovun ilk müəllimi Bahadur Mehrəliyev olub. O Qədiri özü ilə toylara apararmış. O zaman Xanşınski toyların birində onu görüb deyir: "Ay qara oğlan, oxu görək, səsini yaman tərifləyirlər. Görək, nə qüdrətə maliksən." Qədir Qarabağ şikəstəsini ifa edir və xanın xoşuna gəlir. Həmin toyda Seyid Şunski Qədirin ifasında çahar-cıha qulaq asır. Seyid Şunski ifanı bəyənib və sənətkarı Bakıya dəvət edir. Ustad sənətkar təhsil istedadlı deyildi, sanki ömrü muğamla yazılmışdı.
Səsində türkçülüyün uca xarakterləri olan haray, zəriflik və ötkəmlik vardı. Səsinin kədəri ürəkləri ovsunluyurdu. O insanları gerçək aləmdən ayırıb tanımadıqları, bilmədikləri xəyalı yerlərə, duyğulara aparırdı. Qədir Rüstəmovda kədər o qədər təbiidir ki, insan onu sevməyə, ona vurulmağa başlayır. Qəbul etməyə bilmir. Bəs onda mahiyyətcə ən qəmli musiqilərdən olan Sona Bülbülləri Qədir Rüstəmovun ifasında niyə bu qədər sevir, ondan cücə alırıq? Çünki əsil kədər aşıqdan ayrı düşməkdir. Muğam bunu bizə deyir. Bu baxımdan Qədir Rüstəmovu Muğamın Füzulisi də adlandırmaq olar. Azərbaycan türkünün musiqidə Sona Bülbüllər qədər nikmin özünü ifadəsi yoxdur. Bir dəfə ilk qadın bəstəkarımız Ağabacı Rızayeva Qədir Rüstəmov Sona Bülbülləri ifa edən zaman o qədər təsirlənir ki, ağlayır və huşunu itirir. Daha sonra tanınmış tarzən Əhsən Dadaşovla birlikdə bu ifanı yazdırır və plastinka şəklində satışa çıxarır. Beləliklə Qədir Rüstəmov Sona Bülbüllərlə bütün Azərbaycanda məşhurlaşır. Mütəxəssislər bildirirlər ki, Qədir Rüstəmovdan sonra Azərbaycan muğam sənətində ciddi bir boşluq yaranmaqdadır. Sufi xarakterli xanəndəmiz artıq yoxdur. Halbuki muğam başdan başa sufi sənətidir, sufiliyi sarıdır. Muğam ifaçılığı ənənələrinin və Azərbaycan xalq musiqisinin saflığının qorunub saxlanılması, xalq musiqimizin zirvəsi, əl çatmaz, ün yetməz ucalığı sayılan Qədir Rüstəmovun sənət fəaliyyətinin başlayacağı qayəsi idi. Unudulmuş xalq mahnılarımızın bir çoxu məhz onun ifası ilə yenidən həyat qazanıb. Qədir Rüstəmovun Sona Bülbülləri, Çahargahı, Ay Dili Dilisi, Ne Üçün Gəlməzi, Apardı Seyirlər Saranı ifalarının hər biri ayrı-ayrılıqda bir sənət zirvəsidir. Ecazkar səsi, təkrar olunmaz ifaçılığı və dinləyicinin mənəvi aləminə nüfuz etməklə onda güclü emosional təsir yaratmaq bacarığı musiqi sevərləri və muğam bilicilərini Qədir Rüstəmov sənətinin vurğununa çevirib. Mahir muğam ustasının ifasında səslənən bir sıra muğam dəstgahları, o cümlədən rast və çəhargah musiqi mədəniyyətimizin qızıl fonduna daxil olub. O, dahi Azərbaycan bəstəkarı Üzeyir Hacıbəlinin həyat və yaradıcılığı ilə bağlı filmdə Cabbar Qaryağdıoğlu rolunda klassik muğam ifaçı obrazını ustalıqla canlandırıb. Yazıcı Anar onu bu rola çətinliklə razı sala bilib.
Şur ansamblının yetirmələrindən biri də məhz Qədir Rüstamov idi. Qədirin ifa etdiyi hər bir mahnı arasında bir-iki ağız seca üzərində gəzişməsi, vurduğu şaqraq zəngülələr istər istəməz böyük sənətkarımız Cabbar Qaryağdı oğlunun Güşə və xallarını yada salırdı. Qədirin Güşəxanlığının isə misli bərabəri yox idi. Qədir Rüstamov həmişə xalq arasında olan sənətkar idi. Ağdamın ailə şənliklərində, el məclislərində, şəhərdə təşkil edilən ənənəvi xalq yığıncaqlarında Qədir Rüstamov iştirak edir. Onun məlahətli səsi elləri, obaları bürüyürdü. O, heç bir muğamı oxumaqda çətinlik çəkmir. Sənətə məsuliyyətlə yanaşması isə onu hamıya sevdirirdi. Usta sənətkar 10 illər boyu elimizə, obamıza əsrlərin o tayından gələn qədimyana, şirin, təkrar olunmaz, bənzərsiz avazıyla dövrələr verdi. Allahın əmanətini, nadir istedadını günəş nuru, həyat çeşməsi tək ömürlərə payladı. Kölgə də mən, gün də mən, ildə qurban bir olsa, qurbanına gün də mən. Sultandan yaxandan bir dəstə gül olaydım asılaydım yaxandan başıdı çoxdu sənin kifrin oxdu sənin dərdin məni öldürür xəbərin yoxdu sənin sənətkarın ata baba yurdu olan qədim şəhərimiz Ağdam işğal olunanda oranı ən gec tərk edənlərdən biri də məhz Qədir Rüstamov olub. O, dəfələrlə milli qəhrəman Allahverdi Bağırovla birlikdə səngərlərdə olub. Bənzərsiz sənətkar hər zaman Ağdamdakı evini görməyin xəyali ilə alışıb yanıb. Qədir Rüstamov 14 dekabr 2011-ci ildə ömrünün 77-ci ilində bu dünyadan köçdü. Qüdrətli Azərbaycan ordusunun əsrlərə miras qalacaq tarixi qələbəsi sayəsində Ağdam sənətkarın doğumunun 85 illiyində 20 noyabr 2020-ci ildə geri qaytarıldı. Qədir Rüstamov çox əsrlik parlaq keçmişə malik Azərbaycan musiqisində layiqli yer tutaraq milli mədəniyyətimizin inkişafına samballı tövbələr verib. Onun Azərbaycan musiqisi qarşısında xidmətləri daim yüksək qiymətləndirilib. Sənətkar 1989-cu ildə Azərbaycanın əməkdar artisti, 1992-ci ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adlarına, 1997-ci ildə isə şöhrət ordeninə layiq görülüb. Bütün bağlaşmalar daha büyük danışma tartışma her seyahat anlayabilir. Belki sen okuyasan burada. Danışma ona verdi oku girersin. Her seyahat anlayabilir. Gönder bir şey kişi bir sağlaşır. Yok bir kelime oku yine. Bilmem sen danışma çetin olacak. Da biraz uzunçuluq eləməyib ki. Yox, elə. Elə onda Bəxtiyar müəllimin bir sözünə yazılmış. Sən getdin elə bir dünya boşaldı. Yazda köçüb getdi yeri boşaldı. Sən getdin elə bir dünya boşaldı. Yazda köçüb getdi yeri boşaldı. Bahar ürəyimi sənsiz qış aldı ey yar. Mən yaza vurğunam qışı deyərəm. Mən yaza vurğunam qışı neylərəm. Eşkimi aparıb sən getdin demək.
başı neyərəm. Ta çox uzun çox belə. Bir az da başlasın da tamam. Gözəl səsə sahib olmaq böyük xoşbəxtlikdir. Hər tərəfli insan kimi bəşəriyyətə xidmət etmək isə ondan daha böyük xoşbəxtlikdir. Bu Qədir Rüstəmovun öz sənəti haqqında söylədiyi dəyərli fikirdir. Çünki onun qəlbində iki məhəbbət vardı. Biri el, birisi isə sənət məhəbbəti. İnsanların çiyini son yoldu deyiblər. Elə yol ki, ən ağır yükləri belə daşıyır. Qədir Rüstəmovu da apardı o çiyinlər. Arxasınca neçə göz göynədi, neçə ürək yandı. O, ikinci fəxri xiyabanda dəfn olundu. Ancaq təkrarsız səsi və ifası bu dünyada yadigar qaldı. Bir də qəlbində ömrü boyu yaşatdığı el və sənət məhəbbəti. Qədir Rüstəmov kimi doğma elova həsrəti ilə bu dünyadan köçən sənətkarlarımızın müqəddəs ruhları şaddır. Azad olunan torpaqlarımızın səmasından baxıb, mədəniyyət məbədlərimiz olan torpaqlarımızda görülən işləri, keçirilən musiqi festivallarını, bu dağlara səs salan Azərbaycan muğamının sədalarını eşidir, duyur və bir daha əmin olurlar ki, bu xalq əbədiyyət yolundadır. Onun Qədir kimi böyük sənətkarları da əbədidir, ölməzdir. Baxışla mənə Süzmə gəl qəhəm ki Baxışla mənə Küsmüş hər ay kız Baxışla mənə Sevənlər arasında söz Səni ürək, insafa gəl görək, ay gözəl Sevir səni ürək, insafa gəl görək, ay gözəl Sevir səni ürək, insafa gəl görək, ay gözəl Bax belə hörmətli televiziya tamaşaçıları, bir sənətkar ömrü verilişinin daha sonuna gəlib çatdıq. Verilişimiz müddətində görkəmli sənətkarımız Qədir Rüstəmovun həyat və fəaliyyəti haqqında məlumatları sizə təqdim etdik. Odur ki, sağ olun, sağlıqla qalın, verilişimizin növbəti sayında görüşmək ümidi ilə.